169-cu testə baxaq. Energetik mübadilənin mərhələləri. 3 mərhələnin üçü də verilib və bizə doğru ifadələri müəyyən edin deyir. Hər 3 mərhələdə istilik enerjisi əmələ gəlir. Bəli, hər 3 mərhələdə istilik enerjisi əmələ gəlir. Necə? Birinci mərhələdə mürəkkəb maddələr daha sadə maddələrə parçalanır. Üzvü maddələrə parçalanır və bu zaman istilik enerjisi əmələ gəlir. İkinci mərhələdə 1 mol qlükoza 2 mol süd turşusuna parçalananda 200 kcal enerjidən 120-si istilik şəklində ayrılır. Bəli. Üçüncü mərhələdə isə əmələ gələn 2600 kcal enerjidən 1160-ı istilik şəklində ayrılmış olur. Deməli, birinci hər üçün düzdür. Hər üç mərhələdə oksigensiz mühitdə yaşayan canlılarda enerji ilə təmin edir. Oksigensiz yaşayan, yəni anaerob canlılardır. Bildiyimiz kimi, aerob yaşayan canlılarda hər üç mərhələ gedir, amma anaerob, yəni oksigensiz yaşayanlarda isə təkcə 1-dən 2 gedir. Üçüncü mərhələ oksigensiz mühitdə yaşayanlarda getmir. Ona görə bu səhv fikirdir. Hər üç mərhələdə üzvü maddə əmələ gələ bilər. Bəli, məsələn, birinci mərhələdə sadə üzvü maddələr, mürəkkəb üzvü maddələr sadələrə parçalanır. İkinci mərhələdə süd turşusu əmələ gəlir, ATF əmələ gəlirsə üzvü maddədir. İkincidə də yenə də ATF əmələ gəlir, bu yenə də üzvü maddədir, bu doğrudur. Hər üç mərhələdə ATF sintez olunur. Xeyr, birinci mərhələdə ancaq istilik şəklində enerji ayrıldı. ATF sintez olunmadı. Ona görə də 1-3 doğru variantımız. 174-də deyir, glikoliz zamanı, glikoliz mərhələmizin tənliyi burada verilib. Glikoliz zamanı 72 qram su əmələ gəlibdir. Və bu zaman yaranan ATF molekullarından neçə mol adenin azot əsası olar? Və tənasübümüzü quraq. Deməli, 36 qram suyun kütləsi, qramı 72 qram deyir ki, əmələ gəlmişdirsə, neçə mol ATF əmələ gəlibdir? 36 su yarananda 2 ATF yaranırsa, bəs 72 qram sudan neçə mol ATF yaranar? X da bərabərdir 4 mol. Və bizdən də soruşur, neçə adenin azot əsası olar? Biz də bilirik ki, ATF-in tərkibində bir adenin, bir dənə azot əsası, bir riboza və 3 də fosfat turşusu qalığı var. Ona görə 4 molekul ATF-in tərkibində elə 4 molda adenin azot əsası var. Növbəti sualımız glikolizlə bağlı 183-cü sual. Oksigenli, qlükozanın oksigenli mərhələsinin parçalanmasıdır. ATF molekulunda orta fosfat turşusu qalıqların sayı 36 moldur. Oksigenli mərhələnin parçalanması. Burada 3-cü mərhələdən gedir söhbət. Biz bilirik ki, bir molekul ATF-in tərkibində yazaq adenin, riboza və 3 də fosfat turşusu qalığımız var bizim. Deməli, bir ATF-in tərkibində 3 dənə fosfat turşusu qalığı varsa, bəs yaxşı 36 mol fosfat turşusu qalığı neçə ATF-in tərkibində olar? X da bərabərdir 10, 12-yə. Deməli, neçə mol ATF-in tərkibindədir? 36 mol fosfat, 12 mol ATF-in tərkibindədir. İndi deyir ki, bizə su molekulların kütləsini hesablayın. 36 mol ATF yarananda suyun kütləsi nə qədər olur? 42 vurulsun 18-ə. Bu da eləyir 756. 756 qram su. 756 qram su. Bəs yaxşı 12 mol ATF-in parçalanmasından neçə qram su əmələ gələr? X da bərabərdir 252 qram su. Növbəti 184-cü sual. Energetik mübadilənin oksigenli mərhələsi zamanı, yəni bu mərhələ zamanı, buranı təmizləyək. Bu mərhələ zamanı deyir 3168 qram karbon qazı əmələ gəlibdir. Baxsaq, 6 vurulsun, karbon qazının kütləsi verilibdir 44 qram. Bu zaman neçədir kilojul istilik enerjisi şəklində ayrılar? Bizdə də burada istilik enerjisi şəklində ayrılan 1160-ıdır. Onda tənasübümüzü belə quraq ki, bəs 3168 qramı da X. 6 vurulsun 44-ə
3160 kilojoule istilik şəklində ayrılıbsa, bəs 3168 qram karbon qazıdan neçəsi istilik şəklində ayrılır? Burada karbon qazı yazaq. X da bərabərdir 13920 qram deməli, daha doğrusu kilojoule istilik şəklində ayrılan enerjimizdir. 185 də onu kimidir, yəni tənasüblə işlənən bir məsələdir. Buradan baxaq suallarımıza. Deyir ki, qlükozanın parçalanmasının oksigenli mərhələsində 2320 kilojoule enerji istilik şəklində ayrılmışsa, bu zaman sintez olunan ATF molekulunda neçə mol adenin azot əsası olar? 2300 kilojoule istilik şəklində ayrılıbsa, bildiyimiz kimi 1160 kilojoule istilik şəklində ayrılanda 36 mol ATF sintez olunursa, bəs 2320 kilojoule istilik şəklində ayrılanda nə qədər ATF sintez olunar? X da bərabərdir 72 mol ATF. Bizə də deyir ki, indi neçə mol adenin azot əsası olacaq ATF-in tərkibində? Biz də bilirik ki, bir ATF-in tərkibində 1 mol adenin azot əsası var. 72-ni də birə vuranda eləyir 72 mol adenin azot əsası. 91-də onun kimidir, 192-də energetik mübadilənin oksigenli mərhələsində 1512 qram su əmələ gəlibsə, yenə də oksigenli mərhələsidir. Sintez olunan ATF molekulunda neçə mol ortofosfat turşusu qalığı var? Oksigenli mərhələsində deyir su əmələ gəlib. Yenə də suyun altından qramını yazaq. 42 vurulsun 18 qram su əmələ gələndə 42 vurulsun 18 qram su əmələ gələndə 1 mol ATF-in tərkibində 3 dənə ortofosfat turşusu qalığı varsa, 36 molun tərkibində isə 108 dənə fosfat turşusu qalığı var. Və deyir ki, 1512 qram su əmələ gəlsə, nə qədər fosfat turşusu qalığı var? X da bərabərdir 216 fosfat turşusu qalığı edir.